Yaxın 2-3 gün ərzində Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Bu haqda Real TV-yə Milli Hidrometeorologiya Departamentindən məlumat verilib. Mülayim cənub küləyi gündüz saatdan ara bir güclənəcək. Havanın temperaturu 7-9 dərəcə isti olacaq. Bölgələrimizdə də 2-3 gün ərzində əsasən yağmursuz hava şəraiti gözlənilir. Gecə və səhər saatlarında isə bəzi yerlərdə duman olacaq. Havanın temperaturu 7-12, dağlıq ərazilərdə isə 3 dərəcə şaxtırın 2 dərəcə isti olacaq. Qeyd edək ki, yaxın 2-3 gün ərzində ölkə ərazisindəki hava şəraitində mühüm dəyişiklik gözlənilmir.